Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarına əsasən, koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə respublikamızda xüsusi karantin rejiminin müddəti 2020-ci il 28 dekabr saat 6:00-a dəy uzadılıb. Virusa yoluxma dinamikasının azaldılması istiqamətindəki tədbirlər çərçivəsində 21-22, 28-29 noyabr və 5-6, 12-13, 19-20 26-27 dekabr tarixlərində bütün asan xidmət və asan kommunal mərkəzlərində qeyri-iş günü olacaq. Bir istisnanı mən diqqətə çatdırım ki, 21-22 noyabr tarixləri üçün, yəni sabah və bir gün sənədlərinin hazır olacağı barədə əvvəlcədən məlumat verdiyimiz vətəndaşlar həmin mərkəzlərə yaxınlaşaraq sənədlərini əldə edə bilərlər. Digər həftə sonları bu dediyimiz tarixlərdə isə Asan xidmət və Asan kommunal mərkəzlərində qeyri-iş günü olacaq. Digər günlərdə, yəni həftə içi günlərdə isə vətəndaşlar müvafiq qaydalar əsasında mərkəzlərə müraciət etməklə xidmətlərdən yararlana bilərlər. E, mən bir xatırlatma edeyim ki, 27 aprel tarixindən Asan xidmət və Asan kommunal mərkəzlərində vətəndaşların qəbulu Asan xidmət mobil tətbiqi, Asan Qovaz saytı və 108 çağırı mərkəzi vasitəsilə əvvəlcədən onlayn növbə tutmaqla həyata keçirilir.